beyində mikroplastik aşkar edilib. Alimlər insanların öddaşlarında və siçanların beynində mikroplastiklər aşkar edib. Mütəxəssislər xəbərdarlıq edir ki, mikroplastiklər yox olmayacaq. Onlar bədənimizdə parçalanıb kiçiləcək. Mikroplastiklər indi hər yerdə, o cümlədən nəfəs aldığımız hava, içdiyimiz su və yediyimiz yeməkdə də var. Yeni araşdırmaya görə bu kiçik hissəciklərin hətta beynə və digər orqanlara da sızdığı ortaya çıxıb. Başqa bir araşdırma nəticəsində məlum olub ki, insanların öd kisəsində də mikroplastiklər var. Bu da pankreatitə və mədəaltı vəzi xərçəngi riskinə səbəb olur. Alimlər mikroplastiklərin sağlamlığımıza təsir göstərə biləcəyinin bütün yollarını araşdırmağa davam edir. Son araşdırmalara əsasən, mikroplastiklər xərçəng və hətta demans riskinin artması da daxil olmaqla bir çox xəstəliklərə səbəb olur. Mütəxəssislər bədənimizə yığılan bu mikroplastiklərdən xilas ola bilməyəcəyimizi proqnozlaşdırır.